biz etkən problemli ve problemsizler, vaxtınız xeyir. Mənşəyi bilinmeyen ete yakın gitmeyin. Satanlar ve istifadə edenler onu size rəva görseler de. Sözümüzün canı var. Hələlik günün haberlerine yakın olmak için gelin evvelce anonslara nəzər salaq. Rəy verilsə də ağacların kəsimi gecikir. Sınan ağac qaz xəttinə təhlükə yaratmaqdadır. Avtomobil aldı, qohumları ilə münasibəti pozuldu. Pəs bunu kim ödəməlidir? Dönərə gedən yolunuzu başqa istiqamətə döndərin. Əks halda mənşəyi məlum olmayan ət qidanız ola bilər. Yeni tikililərin dam örtüyü Bakının iqliminə hesablanmayıb. Bir balaca küləyə sən kimi dam örtüyü də qanadlanır. Hiç xəbərə baxırsınız Kemal Əli İskəndər qızının təqdimatında. Zaqatalada gənc qadın doğuş zamanı dünyasını dəyişib, qeysəriyyə əməliyyatından sonra ana narkozdan ayılmayıb. Zaqatala Mərkəzi Rayon Xəstəxanasının doğum evində rayonun bəhmətli kənd sakini 29 yaşlı İlahə Durmuşova qeysəriyyə əməliyyatı zamanı dünyasını dəyişib. İlk dəfə ana olmaq arzusu ilə xəstəxanaya yerləşdirilən İlahəyə həkimlər qeysəriyyə əməliyyatı aparılmasının tibbi göstəriş olduğunu bildirib. Əməliyyat zamanı körpə sağ-salamat götürülsə də ana həyatını itirib. Həkimlər İlahə Durmuşovanın əməliyyat stolunda narkozdan ayılmayaraq dünyasını dəyişdiyini deyir. Ağır vəziyyətdə doğum evinə daxil olub. Doğuş ağır keçdiyinə görə keçəri əməliyyatına götürülüb. Həkimlərin səyinə baxmayaraq uşaq sağ olsa da ananı xilas etmək mümkün olmadı. Ölümün səbəbi yəqin ekspertizadan sonra müəyyən olacaq. Doğuşu aparan mehriban həkimi isə xəstəxanada tapmaq və məsələyi aydınlıq gətirmək mümkün olmadı. Yaxınları isə birinci doğuşu olan İlahənin elə bir ciddi xəstəliyi olmadığını, ölümün həkim səhlənkarlığı üzündən baş verdiyini deyir. 29 yaşlı İlahə Durmuşovanın ölümünün səbəbləri ilə bağlı Zaqatala rayon prokurorluğunda araşdırma aparılır. Onda qeyd edək ki, bu Zaqatala xəstəxanasında son 8 ay ərzində baş verən ikinci ana ölümüdür. Həmin hadisədə də yaxınları mərhumun məhz həkim səhlənkarlığının qurbanı olduğunu iddia edirdilər. Ananın narkozun dozasından ya nədən dünyasının dəyişməsi artıq araşdırmalar zamanı bəlli olacaq. Hələliksə bəlli olan yaşıllaşdırma idarəsindən rəy alınmasına baxmayaraq Xətai rayonunda ağacların kəsilməməsidir. İndi də bu kəsilməyən 3 ağac hər an qaz xəttinin üzərinə düşə bilmə ehtimalı ilə üz-üzədir, yəni təhlükə sakinləri qara-baqara izləyir. Nəticənin olmamasından şikayətlənən tək Fəxriyə xanım deyil. Xətai rayonu Rövşən Əliyev küçəsi, bina 12/14 ünvanında yaşayan bütün sakinlərin narazılığı 6 ay əvvəl kəsilməsinə rəy verilən 3 ağacın indiyə kimi kəsilməməsindəndir. Yəni təhlükə onlardan uzaqlaşmaq bilmir ki, bilmir. 3-4 gün əvvəl güclü küləklər zamanı qocaman ağacın bəzi budaqları sınaraq paltar üçün nəzərdə tutulan iplərdən asılı vəziyyətdə qalıb. Uşaqların asudə vaxtlarını həyətdə keçirdiyini nəzərə alsaq, deməli hər an bədbəxt hadisə baş verə bilər, deyir sakinlər. Yaxınlıqda yerləşən bağça da baş verə biləcək hadisənin miqyasını artırır. Sakinlər isə bildirir ki, Ekologiya Nazirliyinə bu ilin mart ayında müraciət ediblər və rəy də alıblar. Ancaq heç bir iş icrasından söhbət getmir. Deyirlər ki, gəlib kesəcəklər. Həftədə 2 dəfə zəng vuram yaşıllaşdırma. Bu gün sabah söz verirlər, amma heç bir nəticə yoxdur. Yəni bunu da bununla əlaqələndirirlər ki, yəni texnika yoxdur, adam çatışmır. Ona görə uzadırlar. Burada çoxlu körpə uşaqlar var. Ondan sonra cəmaatın maşınları durur burada. Burada bağça var. Bağçadan çoxlu uşaqlar çıxır. Ağaclar hamısı axır dövranını sürüb, qoca ağaclardır. Bir-bir gündə qırılır, bir ağır budağı düşür, cəmaatın maşınlarını xarab eləyir. Uşaqların neçə dəfə ayağına, başına düşüb. İri sınmış budaqlar qaz xəttinin üzərində olduğundan, sakinlərin sözlərinə görə hər külək əsdikcə həyəcan onları rahat buraxmır. Ağacların kökləri də zəiflədiyi üçün asanlıqla küləyə təslim olur və bəzi hasarlar bu səbəbdən dağılıb. Məsələ ilə əlaqədar Bakı Şəhər İcra Hakimiyyətinin Yaşıllaşdırma İdarəsinin rəis müavini Nurəddin Rızayev bildirdi ki, son günlər baş verən güclü küləyin yaratdığı fəsadları aradan qaldırmaqdadılar. Bu səbəbdən də rəy verilmiş ağacların kəsilməsi biraz gecikir. Ancaq yaxın günlərdə problem özəlliyini tapacaq. Rəy verilir təhlükəli, nə bilim, quru ağaclar üçün. Bunun da hamısını verilən rəylərin hamısını bir gündə eləmək olmur. Hamı istəyir onun ağacını birinci kəsə. İndi onlar da
narahat olurlar ki, Allah eləməmiş, fəsadlar törədər, ona görə də Allah qorusun, sabah birisi günü o məsələni həll eləyər. Qurum rəsmisi onu da bildirdi ki, idarədə yetəri qədər texnika və canlı işçi qüvvəsi var. Bununla bağlı heç bir problem yoxdur. Sakinləri isə sadəcə bir müddətdə ehtiyatlı olmaq lazımdır. Çünki təhlükənin aradan qaldırılması vaxtı elə də uzaqda deyil. Bir qədər səbir və problem aradan qaldırılacaq, tək o vaxta kimi xoşa gəlməz hadisə baş verməsin. Bir neçə gün bundan əvvəl əsən külək isə paytaxt sakinlərinə kifayət qədər xoşa gəlməz anlar yaşatdı. Kiminin başına taxta düşdü, kiminin daş, kiminin avtomobilinə ağac haqladı, kiminin evinin damı qanadlandı. Elə sonuncu üzərində dayanaq mütəxəssislər yeni tikililərin dam örtüyünün Bakının iqliminə hesablanmadığını bildirir. Məhəmməd, sən Allah, o uşan damın da qırla, nə olar? Anası gəlib haqqını verər. 1941-45-ci illər dünya müharibəsinin paytaxt sakinlərində yaşatdığı çətinliklərdən bəhs edən Şərəkli Çörək filmi həm də bizi o vaxtki insanların yaşayış tərzini çatdırır. Bu filmdə olduğu kimi həmin dövrdə çəkilən bir neçə kinoda da evlərin dam örtüyünün məhz qırdan olduğunun şahid oluruq. Həmin vaxt insanların qırı seçməsinin bir səbəbi imkansızlıqdan idisə, digər bir səbəbi isə onun küləyi və yağışa davamlı olması idi. Küləklər şəhəri olan Bakıda damın qırlı olması önəmli məqamlardan idi. Günü-gündən dəyişən müasir Bakıda isə İndi bu ənənə pozulub. Yumşaq süxurlara malik paytaxtda hündür mərtəbəli binalar inşa olunduğu kimi, şiferli binalar da əskik deyil. Toldaya rolonlar olurdu, şəhər, beroid və qatışıqlar olurdu və s. Qırla onu bərkidirdilər çox vaxt. Yəni, hər bir ərazin memarlığı onun təbiəti ilə, onun təbii şəraiti ilə əlaqəlidir. Həmçinin də insanların həyat tərzinə. Dam örtüyü elə bil ki, əlavə bir yaşayış sahəsi kimi də istifadə olunur. Nərdə oynayırdılar, çay içirdilər. Baxsanız görəsiniz ki, 5-9 mərtəbəli binaların da əksəriyyəti damı düzdür. Elə bu normalara riayət olunmadığından paytaxtda bir balaca güclü külək əsən kimi evlərin damı uçmağa başlayır. Məsələn, bir neçə gün bundan əvvəl şəhəri cənginə alan güclü külək Binəqədi rayonu Həmzə Babaşov 18 ünvanında 5 mərtəbəli binanın dam örtüyünü uçuraraq yerə saldı. Dam örtüyünün ərazidən keçən işıq xəttinin üstə düşməsi isə sakinləri bir müddət elektrik enerjisiz qoydu. Xoşbəxtlikdən hadisə baş verən zaman xəsarət qeydə alınmadı. Tezdən durduq ki, 10 ədələndə möhkəm aşıb yeri hamısı. Üstəlik orada taxlayıb, üstün hamısı tökülüb yeri. Burada hamısı yayılmışdı, biz də götürüb yaxın yığmışıq buramız. Ekspertlərin fikrincə, paytaxtın iqliminə və insanların yaşayış tərzinə uyğun olmayan tikillər sonradan şəhərin yadlaşmasına gətirib çıxardır. Əslində isə bina inşa olunmazdan əvvəl həmin yerin təbiəti öyrənilməlidir. Bunu da Aytəkin İmanova deyir. Şəhərdir o yaradıcılıq nəyinəsi olmaması bu binaların, hansısa bir stampovka olması. İctimaiyyət birbaşa burada iştirak eləməlidir. Niyə? Əhali o mühiti ki, harada yaşayır, onun formalaşmasında iştirak eləməlidir. Onun rəyi öyrənilməlidir. Onda da mütəxəssislər var və s. Amma qərar verənlər elə bil ki, onlarda biraz natamamlıq kompleksi var. İndi köhnə Bakını ancaq filmlərdən və rəsimlərdən seyr edə bilirik. Bakı müasirləşdiyi kimi o qırçı peşəsi də yadlaşıb artıq. Kadrlardan da görmək olar ki, köhnə Bakının damları qırla örtülüb, şifirlə yox. İndi baxın da, Bakının küləklər şəhəri olduğunu nəzərə alsaq, bundan sonra damınızı nə gözləyir sualına cavabı da tapmaq çətin deyil. Paytaxt polisinin isə antisanitar şəkildə saxlanılan 5 tondan artıq əti aşkar etmək elə də çətin olmayıb. Nəticədə 10 nəfər saxlanılıb, sexin də fəaliyyəti dayandırılıb. Bakı Şəhər Baş Polis İdarəsinin əməkdaşları paytaxtın Nəsim rayonu Asif Məhərrəmov küçəsində qanunsuz ət satışı ilə məşğul olan sex aşkar edib. Əraziyə gələn Bakı Şəhər Baytarlıq İdarəsinin nümayəndələri ətə baxış keçirib. Yararsız ət satan 10 nəfər məsuliyyətə cəlb olunub. Axşam saat 1-dən burada saxlayırlar, biz indiyə kimi, indi qoyulur xaldiniyə. O ət də xarab olacaq. Onu vaxtında qoysaydılar xaldiniyə ət xarab olardı. Axşam saat 1-dən onu qoyulur orada. Neçə satırsınız onu? 3 manat 50 qəpiyə, 4 manat, 4 manat 50 qəpiyə. Elə burada alıram, burada da, hop da bu, alışı, satışı. Kimə satırdınız sizə burada? Cəmaata, gələn adamlara. Ya paytaxtda olan dönərxanalara? Yox. Ancaq elə gələn adamlara. Yəni kilona satmırsınız da, yəni təbii ki? Yox, mən qorxmam. Yəni ki, hop da bu, alışı, satışı. Ətlər sexə avtomaşınların yük yerində, natəmiz şəkildə gətirilməklə yanaşı, antisanitar şəkildə saxlanılırmış. Ətdə nümunələr götürülərək Baytarlıq İdarəsinin laboratoriyasına aparılıb. Mən şəhər məlum olmayan, haradasa 5 tondan çox ət vardır.
Bu ətlərin əksəriyyəti mənşəyi məlum deyil. Bunların rayonundan hardan gəlməsi barədə sənədləri yoxdur, sağlamlıq barədə sənədləri yoxdur. Bunlar gizli fəaliyyət göstərir. Mənə belə gəlir ki, bunlar dönərxanalara, müəyyən ictimai yaşa obyektlərinə verirlər. Ətin satışı ilə məşğul olan 10 nəfər barəsində qanunla tədbir görülüb. Ət sexi isə bağlanıb. Beləcə 5 ton keyfiyyətsiz ətin süfrələrimizə qədər ayaq tutub yerməsinin qarşısı alınıb, yoxsa dönər alıb və ya hansısa yaşayış obyektində bu mənşəyə bilinməyən ətdən qidalanaraq sağlamlığımızı təhlükə altına atmış olacaqdıq. Yaxşı qurtardıq. Avtomobil alışı isə heç də qohumlar üçün yaxşı nəticələnməyib, birinin digərinə zaminlik etməsi və sonra avtomobilin ikinci, üçüncü şəxsə satılması bu azmış kimi kreditin ödənilməməsi qohumları üz-üzə gətirib. Bir avtomobil qohumları bir-birinə vurub. Paytaxtın Suraxanı rayonu, Əmircan qəsəbəsi, Səhtar Bəhluzadə küçəsi, 81 ünvanında yaşayan Asim Muradov avtomobil məsələsi üzündən qohumlarla üz-göz olub. O deyir ki, 2012-ci ildə qohumu Mətanət Əliyeva Nissan markalı avtomobili kreditlə almalı olub. Asim paytaxta qeydiyyatda olduğundan ona qohumu tərəfindən zamin durmaq təklifi gəlib. Məhz atasının yaxınlarının könlünü qırmamaq üçün də Asim Mətanət Əliyevaya zamin durub. Ancaq 1-2 ildən sonra bankdan müsahibimə xəbər gəlib ki, alınan Nissan markalı avtomaşının krediti ödənilməyib və onu məhkəməyə dəvət ediblər. Ancaq Asim Muradovun sözlərinə görə onun bu proseslərdən heç xəbəri olmayıb. Hər şey Mətanət xanımın başının altından çıxıb. Bəs mən ona sual verdim ki, necə olursam bir il ərzində mənə, düz 2 il ərzində mənə nə yazılı, nə şifayı bu bankın maşının ödənişi var, yoxdur, mənə bildiriş verməmişsiniz. Əlbəttə, o salonu bəlkə heç maraqlandırmadı. Daha sonra üst tutduq Mətanət Əliyevanın kirayədə yaşadığı ünvana. O, bütün olanlara aydınlıq gətirməyə çalışdı. Məlum oldu ki, avtomaşın 2013-cü ildə Ceyhun Mirzəyevə satılıb. Krediti də məhz onun gecikdiyini iddia etdi. Evvel ayına kimi dedim, daha yəqin ki, kimsə ödəyər. Ancaq mən dayanmadım. Mən yığdım 102 xidmətini. Onlar mənə dedi ki, harada olub hadisə? Dedim, Binəqədə. Gidi, get Binəqədə nəyinə, polisinə. Getdim polis rəisi ilə görüşdüm. Orada da ərzə yazmışam. Ərzəmi də baxıblar. Bunu eşidər-eşitməz maşının satıldığı Ceyhun Mirzəyev ilə əlaqə saxladıq. O da avtomobili etibarnamə ilə başqa bir şəxsə satdığını bildirdi. Amma Mətanət xanım Ceyhuna verdiyi etibarnaməni ləğv etdirdiyini iddia edir. Daha sonra şikayəti ilə bərabər üst tutduq avtomobilin alqı satqısını həyata keçirən banka. Bankdan isə bildirdilər ki, hər iki ünvana xəbərdarlıq göndərilib. Qaldı ki, Asim Muradovun bütün bu işlərdən gec xəbər tutmasına, o zaminlik müqaviləsinə qol çəkdikdən sonra yaşadığı ünvanı dəyişib və bu barədə banka məlumat verməyib. Baxmayaraq ki, bu maddə zaminlik müqaviləsində öz əksini tapıb. Belə olan təqdirdə şikayətçi Asim Muradovun hüquqları necə qoruna bilər sualına hüquqşünasla birgə cavab axtarmağa çalışdıq. Hüquqşünas Tahir Əlirzayev bildirdi ki, İstənilən halda avtomobili son alan şəxs bu işdən daha çox ziyan görəcək. Yaxşı olar ki, o maşını banka təhvil versin. Bank öz maraqları çərçivəsində məsələni uzatmaqla, yəni zamin və maşın sahibinə vaxtında məlumat vermədiyindən işi bir az da qəlizləşdirib. Qaldı ki, zamin istənilən vaxt kredit götürən şəxsə və ya banka məhkəmədə iddia qaldıra bilər. Məhkəmədə iddianın əsas borcuna bərabər faiz və cərimə borcunun tutulub ödənilməsi təmin edilə bilər. Yox, əgər sübut olunarsa ki, bu onların günahından olmayıb, bankın vaxtında məlumat verməməsi, süni yola uzadılması nəticəsində olub. Sözsüz ki, məhkəmənin ixtiyarı var ki, cərimə borcunu əhəmiyyətli dərəcədə, yəni zaminin və kredit götürənin diqqətə layiq mənafeyini, imkanını, maddi durumunu nəzərə alıb, əhəmiyyətli dərəcə azalsın. Hürşünəs onda bildirdi ki, indi maşın kimin adınadırsa, o şəxs istənilən vaxt tam hüquqda avtomobilini tələb edib, banka təhvil verə bilər. Bununla da heç olmasa borcun miqdarını azaltmış olacaq. İndi isə qalır avtomobili tapmaq. O da düşür zaminlə avtomobil sahibinin üzərinə. Və sonda, bu il orta məktəblərin 9 və 11-ci siniflərində keçirilən buraxılış imtahanlarının nəticələri bəlli olub. Tələbə qəbulu üzrə Dövlət Komissiyasına verilən məlumata görə, hər iki buraxılış sinifi üzrə imtahanlarda iki qiymət alanların sayı çoxdur. Sinflərdən imtahanda iştirak etmiş şagirdlərin 16% təqribən 2 qiymət alıbdır. 3 qiymət alanların sayı daha çoxdur, 37, təqribən 37% və 27% qədər 4 qiymət alıb və nəhayət 19% qədər isə 5 qiymət alıbdılar. 9 sinflərdə isə bu nəticələr dediyim kimi bir qədər aşağıdır. Şagirdlər 24% qədər 2 qiymət alıblar, 45% qədər 3 qiymət alıblar, 19% təqribən 4 qiymət və nəhayət 11% qədər isə 5 qiymət alıbdılar. Belə bugün.
Əlik iç xəbərdə bu qədər. İmkan olsa görüşərik.